Və xüsusi müraciətim hər zaman darımıza çatan, hər zaman ən çətin anımızda bizim əlimizdən tutub bizi ayağa qaldıran Kütay qrupu. Kənan qardaşımızın qardaşları, Kənan qardaşımızın ətrafında olan gözəl xanımlar, o cümlədən də hər birimizin əzizləri. Bugün xüsusən Kütay qrupundan dəstək gözləyirik və digər qardaşlar, bacılar, Allah sizləri var eləsin. Bugün də Elşən qardaşınızı bu düşdüyü çətinlikdən, bu düşdüyü sıxıntıdan qurtarın. İnşallah Allah sizin dadınıza çatacaq. Allah özü sizin yardımcınız olacaq. Bu sıxıntılar, əziz dostlar, internetlə bağlıdır. Yəni canlı yayım demək olar ki, bir aya yaxınlaşır ki, yayımlar getmir. O səbəbdən bu sıxıntılarımız yaranıbdır. Yəni ki, canlı yayım olanda borçlar tez-tez bağlanır, dəyişilir. Hər vaxtınız xeyir, əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Gözəl qardaşlar, bacılar, bugünə olan birinci videomuzu çəkirik. Çəkilişimiz 21-ci evimizdə Maniyyə xalanın evindədir. Hər birinizdən xahiş edirəm, əziz dostlar, hər birinizdən xahiş edirəm ki, videomuzu bəyənin, videomuzu paylaşın və bugünkü müraciətim, bugünkü xahişim sizlərdən odur ki, biz dünən burada elə təxminən bu vaxtı bizim gözəl insanlarımıza kanalımızı 5 ildir ayaqda saxlayıb görülən işlərimizə böyük dəstək olan qardaş bacılarımız yenə yardım etdilər və bugün xahişim xüsusi olaraq olur ki, hər biriniz, bax bu adları çəkilən qardaş bacılar ki olacaq, onlara inşallah ki gözəl bir, onlara layiq şəkildə inşallah dua edəyin. Hörmətli izləyicilər, dünənlərim, həmi video çəkilişimizdən sonra gözəl yardımlar gəldi, həm də canlı yayımızda, yəni əlaqə qardaşın evində olarkən yardımlar gəldi, elə istərdim gələn yardımları bir daha sizlərin nəzərinə çatdıram. Bir daha sizlərin nəzərinə çatdıram inşallah. Yolladı, 500 rubl Arxangelski şəhərindən masallı Cavid qardaşımız yolluyor. Maniyyə xalanın evinə 1000 rubl qurban ələmi yolladı Nihat balanın evinə. 1000 rubl Kazan şəhərindən Həmraz qardaşımız yolladı Nihat balanın evinə. 500 rubl Nərgiz bibi yolluyor Nihat balanın evinə. 500 rubl Həsən balamızın adından Nihatın evinə. 1500 rubl Podolskidən Ağzabədəli qardaşımız yolluyor. 500 bayram Nihatın evinə, 500 Maniyyə xalanın, 500 bizə bezin pulu. 2000 rubl Masallı sakini Niyamədin qardaş yolluyor. 1000 rubl Nihada, 1000 rubl Maniyyə xalıya. 10 manat Əli balanın adından Nihat balanın evinə. Üzr istəyirəm, Həsən balamız Maniyyə xalanın evinə yolluyor. Əziz dostlar, yerləri səhv salmışam. 1000 rubl Ağzabədi ibadət qardaş yolluyor. 500 Nihada, 500 Maniyyə xalıya. 100 manat Ergün Suya verdi Nihadın evindən. 500 rubl gözəl əmimiz İlham əmimiz yolladı Gürdüstanlı bacımızın adından Nihadın evinə. 2000 rubl gözəl bacımız Aytaç bacımız yolladı 1000 Nihada, 1000 Maniyyə xalanın evinə. 500 rubl Ağzabədi Şamo qardaş yollubdu Nihadın evinə. 500 rubl qurban ələmimiz yolladı Tərif balanın adından Nihadın evinə. 10 manat masallı Kamal qardaş yollayıb Nihadın evinə. 500 rubl Biryanski şəhərində yaşayan Yevlax sakini Əhliman əmi yolladı Nihadın evinə. 10 manat Firallahadan Etibar Həsənov balası Zəhra balamızın adından Nihadın evinə göndərib. 500 rubl Tobus sakini Yusuf Məmmədov yolladı Nihadın evinə. 5000 rubl dəyərli qiymətli qardaşımız Seyid Turan qardaşımız var olsun Allah yeni dünyaya gəlmiş o gözəl Mir Həsən balasını qorusun. Seyid Turan qardaş 5000 rubl yolladı
Nihadın evinə. 1000 rubl belə suvarlı Rauf qardaşı yolladı Nihadın evinə. 10 manat Hüseyin Məcidov adından Nihat balanın evinə. 200 manat Şöhrət qardaşın pulundan yolladı kartına. 500 rubl Gədəbəyli qardaşımız yolladı Nihadın evinə. Min rubl San Petersburg şəhərindən Basallı rayonunun Mollaoba kəndindən qardaş yolladı Nihadın evinə. Min rubl Cəllabatlı Ramin qardaş yolladı Nihad evinə. 500 rubl Şirvan sakini Qismət qardaşımız yolladı Nihad balanın evinə. 500 rubl Sahib Nəbiyev yolladı Nihad balanın evinə. 500 rubl Gədəbəyli Alim qardaşımız Nihadın evinə. 2000 rubl Gədəbəy rayonunun Xarxar kəndindən gözəl dəyərli qardaşımız yolladı Nihadın evinə. 1000 rubl Tərtərli Elmar qardaşımız yollayıb 500 Nihada, 500 Manyaxaliyə. Və əz dostlar, səhər-səhər yuxudan durmamış, yəni oyanmışdım, Allah şahiddir, baxan dolsun Allahımıza, hörmətli izlədilər. Yəni mənə nə düşür ki, durub sizə yalan danışam. Yaraşmaz, həqiqətən yaraşmaz, amma olanı deyirəm. Düz and dilimizdədir. And içmək belə deyək də insana qarşısındakını inandırmaqdır. Yəni and bir növü odur. Yəni əslində sən bir şey deyirsənsə bu and içməyə ehtiyac yoxdur, amma Allah hamımız üçün böyükdür, əziz deyə tez-tez bunun adını, Allahımızın adını çəkirik, amma olanı deyirəm səhər-səhər. Yəni yuxudan oyanarkən, yəni hələ telefona əlimi vurmamışam. Deyirəm həmişə səhər-səhər duranda yuxudan birinci telefona baxıram. Deyirəm ya Allah sən elə şad xəbər, çünki gecə yatılıram, telefonum açıq olur. Gələn mesajları səhər-səhər durub baxıram ki görək bu gün layihəmizə ilk maddi dəstəyi kim göndərdi. Hələ telefonu əlimi almamışdan elə fikirləşirdim ki, yəqin dünən Yeraz qardaşımız çəkilişimizə baxmayıb. Elə telefonu əlimə alanda WhatsApp-da baxdım ki, Yeraz qardaşımız 3000 rubl göndərib Nihat balanın evinə. Daha doğrusu Yeraz qardaş göndərdi, yazmışdı ki, kimə ehtiyacdır yazarsan. 3000 rubl da Yeraz qardaşımız Nihat balanın evinə yollayıbdı. Allah canın sağ ömrün uzun eləsək. Və bizim gözəl Kitay qrupumuz, eşq olsun Kitay qrupuna, eşq olsun Kitay qrupuna bir xüsusi layiqlər Kitay qrupuna gəlsin. Başda Kənan qardaşımız olmaqla Kitay qrupu da dünənlərim gözəl maddi yardımlar edib. Allah hər birindən ayrı-ayrılıqda razı olsun. Deməli Kitay qrupundan Şahin qardaşımız 30 manat, Mehdi qardaşımız 30 manat, İsa qardaşımız 23 manat, Ayaz qardaşımız 25 manat, Rəsul qardaşımız 23 manat. Deməli Kitay qrupuna yeni üzv olmuş Ruslan qardaşımız 23 manat, Roma qardaşımız hər zaman olduğu kimi 2000 rubl, Apo qardaşımız 30 azin, Bəhruz qardaşımız 30 manat, Nəsimi qardaş 30 manat və Hafiz dayı 30 manat və Kənan qardaş özü isə 30 manat. Təxminən əziz dostlar, ortalama götürsək 1000 manata yaxın dünənlərim, bax bu rublun bu qədər dəyərdən düşdüyünə baxmayaraq 1000 manata yaxın yardım gəlir. Bu da bizə həqiqətən nəfəs almağa imkan verir. Yəni sanki boğulan, suda boğulan bir kəsi çıxarıb suyun qırağında ona hava vermək kimi bir şey oldu. Uca Allah hər birinizdən razı olsun. Mən böyük ailəmizdən bugün xahiş edirəm, əli qələm tutan şəxs, xüsusən də analar, ağbirçəklərimiz. Bilirəm ki, bax bu kanalda ən çox izləyici 50 yaşdan yuxarı olan ana ağbirçəklərimizdir. Çünki onlar artıq heç bir seriala baxmırlar, hörmətli izləyicilər. Onların artıq seriali da, filmi də, bax bu Elşan Mustafayev kanalıdır. Hər biri oturub səbirsizliklə balalarının, Elşan oğullarının çəkdiyi çəkilişə baxırlar. Elə o analardan da xahiş edirəm ki, əlinizi
yuxarı tutub, bax, adları çəkilən, o yardım edən qardaş bacılara dua edəyin. Allah onların hər birinin canını sağ eləsin. Onlara gələn qada bala dağa daşa geçsin. Uca Rəbbim onların hər birinin övladını xoşbəxt eləsin. Uca Rəbbim onlara görk eləsin ki, övladlarını xoşbəxt eləsin və onlara görk eləsin, onlara andısın ki, gəlməsən. Bu yardımı, bax, bu yaxşılığı, bu gözəlliyi məhz Elşən sıxıntıda olarkən, Elşənin o çətin anında yardım etdiyin üçün bax bu mükafatı sən bəndəmə yönəldirəm. And ol Allaha, belə də olacaq. Elə bilməyin ki, elədiyiniz hər hansısa bir yaxşılıq boşuna gedir. Siz bunu hörmətli izlədilər. Elşən qanmasa da, falan kəs başa düşməsə də, dərk etməsə də, yenə də udan tərəfsizsiniz. Kim Allah yolunda, kim Allahın adını çəkib, Allah yolunda hər hansısa bir yaxşılığı edirsə, onun qazancı odur. Çünki Allah yolunda sən bunu elədin. İnsan bəndə qanmaya bilər. Uca Rəbbim bunu öz dərgahında ali dərəcədə qəbul edir. Allah hamınızdan razı olsun inşallah. Və buyurun çəkilişimizin gözəl digər hissəsinə baxın. Sakit qardaşımız əli qolu var olsun. Allah şəfasını versin. Ömrünün uzun eləsin. Həqiqətən gözəl ustaymış. Həqiqətən möhtəşəm ustaymış. Allah bir dənə şəfasını versin Sakit qaqamıza ki, Sakit qaqamız inşallah həqiqətən gözəl, çox super əl işi var. Dursan, qoy onu, özüm çəkin, sən qazanın, get bir çayımızdan, qazanın, içdirəyini. Gözün pis ilə deyil. Qudum bura deyil mi? Hə, deyilim, beş yüzyıl pis ilə deyil. Qaqa, yorulmuyorsan. Qaqa, əlim qolum var olsun. Sağ ol, xoş gəlmişsin. Səni verənə şükür, sakit. Allah səndən razı olsun. Sakit, Xudavəndi kərim Allah sənə, Xudavəndi kərim Allah. Sənə bir övlad payı versin, ay sakit. Allah canını sağ ol. Zəng eləyəsən ki, ay Erişan, bu mənim oğlum, bu evi dağıra dağın edir. Bəlkə bunun nə tədbir, ona bir eşiyə alıb verəsiniz. Bəlkə bir kaleska alıb verəsiniz. Allah canınız sağ eləsin, əmi. Allah sizdən razı olsun. Şəxsən oğlun olsun, şəxsən oğlun olsun. Kirvən sənsən, əmi. Kirvən mən heç. Donuslar vəfa demiş, kirvən ola gedirəm. Sənin bir oğlun olsun, onun kaleskasını Kənan qardaşa deyəcəm. Kənan qardaş, hazırlaş, sakitin oğlu olacaq. Vallahi billahi oğlun olacaq, Allahın izni ilə. Allah razı olsun, əmi. Allah hər gündən bax, Kənan qardaş da onun kaleskasını alacaq. Allah canını sağ eləsin, Allah ruzularını. Qurban Ələmi də bəlkə də onun manejini aldı. Manej ucuzdur, 16 manat, 17 manatdır. Qaraçı 1000 rubl. Allah hər gündən razı olsun, əmin. Qadan Allah da. Canlarını sağ eləsin, bizə çox dəstək oldular. Bugünkü gün onların sayəsində rahat gündə yaşayırıq. Allah ruzularını bol eləsin, qadan Allah bax. Ruzularını başlarından törsün, çox sağ olsunlar. Sağ ol, əzizim. İqolini hansını alalımdır, Sarsif? Bundan, burada olacaq, əmin. Neçəlik lazımdır, qadan al. 5-di İqolini. Orayla buraya lazımdır. Bir də indi burada Fosko bayram. Hamamımıza da. Neçə metr lazım? Hamısı eyni İqolini lazımdır, qadan. 6 metr bunlara lazımdır. 1.50-1.50 bunlara qoyacaq. Cəmindir, qadanam. Hə, 6. Lagondamız var. Evimin yanındadır. Və ki, oradan doğrasın, gətsin. Elə mən də elə deyirdim. Hə, sən elə bir... 4 dənə 1.50 lazımdır, deyəmi? 2 dənə 60 santı. Qoy, deyə qadanam. Ergün 20? Hə, hə. Hə, gözəl, gözəl qazanalım, əziz dostlar. Allah sizlər razı olsun. Hörmətli izlədilər. Bugün, vallaha ki, bugün sizə qıymıram. Bax, bugün dilim gəlmir deyəm ki, dəstək olundu, nən olmuşsunuz. Amma yenə də hörmətli izlədilər. Baxın da, görün, imkan varsa, Allah yolunda yardım eləməyə gücünüz çatırsa, imkanınız varsa, dəstək olun, inşallah. Sizə qurban. Sınan, sən nə tərsən? Soyuq yurdu otuma, başına dönüm. Ora həm dəmir, həm də qumdur, qadan alım. Cavansan, sonra Allah haqqı ağrısını çəkəcəksən. Deyə oturur, taxta stoldur da, başına dönüm. Ayrısan, sən... Dəniz zəngi edeyim. Dənizin aşağıda. Gəşək, kulturla da iş görür, Allahın da olsun. Bu cür ustamızdır. Qoşa gedirmi, qaqa? Bura həm. Axıra qədər də qoşa gedər, də yəni. 4 taş qalıqdan da sonra. Hə, qoy elə qoşa gitsin. Da qoşanı elə bir 100%. Ay qaqam, sabahın xeyir qadan alım. Dədə, İqollik var sizdə? 5-lik. Səni verənə şükür, ay qızı. Allah ağa inşaata bərəkət verir. Bir də əlini saxla, saçdırır. Ay, Dəniz, sən qadan alım. Onu elə bir doğru desəm,
2-3 yerden lagondamız yoktu. Kesip bura gönderme. Evvallah ağa inşaat. Bak bunu çekilişte deyirəm. Ağa inşaat hakkında məlumat verirəm. Tərtər, Ağdam, Gerenboy. Xüsusən də işğaldan azad olmuş Qarabağımıza. Ev tikinti işi görənlər. Gəlin ağa inşaata. Gəlin ağa inşaatdan. Həm xoş rəftar, xoş münasibət görün rəhbərlik tərəfindən, müdiriyyət tərəfindən, həm də keyfiyyətli tikinti materialları alın. Baxın, görün rəhbərliklə danışırıq, necə səmimi, necə gözəl insanpərvər rəftar edir müştəri ilə. Hə, sənə qurban. Bax, bu da sənə reklamın oldu. Mən hər bir yaxşı əmələ adifak cavab verirəm, qadasını alaram. Hə, Dəniz, deməli, beşliyik. Hə, beşliyəm. Deməli, qələm dəftər əlində. Hə, deyim yaz bir dənə olur sənə qurban. Hə, 4 dənə 1.50-li. 1 dənə 6 metrli olacaq sənə qurban olum. Elə güclü matmal deyir. Deməli 2 dənə nə? 4 dənə 1.50-yə kəsdim. 4 dənə 1.50. 4 dənə 1 dənə 60 sm. Bu da 1.50-dir, o da 1.50-dir. Hə. Yəni bu 1 metrdir. 25-25 bunlara edirəm. Bu da 80 sm-da o çox olsun. Gəl görüm. Hə, olsun da qazanam. 4 dənə 1.50. Hə, bir də nə? 2 dənə də 60 sm. 2 dənə də 60 sm. 4 dənə 1.50, 2 dənə 10-da usta ilə danış, qoy usta ilə danış qadanam. Elə bir telefona qoyum. Alo. Usta, mən onu. Haydi. Yerə 3 yerə, 4 yerə bölə bilərəm də. O metr yarım 2 dənə 60 sm-də 1.20 idi. O qarın soka. Hə. Sən burdan nə qədər boş durursan ki? 20 sm, 20 sm. Çox boşsun da, 20 sm. 20 sm. 20 sm çox boşsun da. Dəniz, qadasını alım. O 6 metri, 6 metri. El eləmək olar, elə bunun hamısını görə. 25 sm bunun nə qədər boşsun? Neyisə ki? Nə? 2 dənə 1 metr eləsən, bu 80-dir. Bura 80 deyil, qaqa. 80-sa metr elə, qaqa. Elə olsun ki, elə bütöy birdən 6 metrlik görsün, bizim işimizə yarasın. 2 dənə metr bura. Hə, bax qadanam da. Hayır. Hə. Qaldı 4 metrim. 4 metrin də 2 dənə 60 sm çıxır. 2 dənə 60. 2 dənə 60 sm. Hə. Demək 2 dənə 60 sm. 2 dənə metr yarım. Düzdürmü? Hə. Bir qala. Deməli 3, o da 1.20, 4.20 getdi. Hə. 4 metrdən 4 metr sm getdi. Nə qədər qaldı yerdə? 3 əştad da 2-yə bölündə nə qalır? 1.90. 1.90 bura nə qədərdir? 1 metr. Hə? 1 metr. Hə, 1.90-ı 2-yə bölə bilməz də. Dəniz, onda belə elə, şeyləri ləğv eləsin o 60 sm-ları. Hə. Almotur qoyarıq da. Hə, olsun. O 60-ları... Onda elə 6 metri 4 dənə 1.50-dən doğrat. Hə, 4 dənə 1.50-dən doğrat göndər. Bura ebi o almotur qoyarıq da, 2 dənə portuşkanın üstə 2 dənə almotur qoyarıq. Qadan alan, o tembol da burada köhnə, var orada. Qalın almoturlar var. Var. Hə, Dəniz onu göndər gəlsin də qaqa. Göndərəm. Hə, qadınam göndər gəlsin. Hə, gözəl. Maniya xala bilər. Şey, maniya xala bilər. Nə qızacın, qızacın? Yaxşı, hə? Yaxşı mısın? Axşam baxırdı. Hə, canımdaydı. Dur, nəzir bu. Biraz o televiziyyədə. Bir kənardan dur. Bax, elə olanda onu stop elə də, nə bu? İzləyicini başın fırlıyorsan sən. Elə bir izləyicini. Hər kədər.
torban gibi. Anne yemiyor. Baba yer misin sonra bakalım bir torba. Yer ya. Ne yer? Olsa her şeyi yer. Lan ne yer? Tam da yemiş. Tam da sonra bakalım kim yer? Şu kanka pastı. Saklar olsun. Sen bekle. Yok, sokulardan getirdim abi öyle. İyi bu yere çöpten ne var? Kaka, taş baltasını nereden aldın? Oradan daha mı? He. Bunu dedim, o şeyle işlemi olmur bu sapma. O 75 materyalı sizlerdi o da. He mi? Aynen. İyi, bak gül çubursan, tek de sonra bana. O sonra bana sen. O da sonra bana bir boyun sürdü, sonra baklar. Gözde maşallah. Nerede güzel. Get ormanı görür sen canı. Gözde gör el kabiliyetine bakayım. Temiz temiz görünüyor. Aral'dan bahanda gördüm. Haydi bunu buradan alın. Aral'dan bahanda şimdi bizim kestik Kınyaz var. Kınyaz. O miskide yaşayır. Bak bu şorabanı bak bunu ile bir tehcene yer. Bir oturma. O kadar hoş duyur bu şorabadan. O miskide bu deyge onun bağ evi var da, 3-4 tane ev var, sağlığına min kismet. Bağ evi var, dayçası. Yoksa bir dakika 150 tane bundan bağlattırırdı. Rusya kimi yerdir. Hoşuna gelir. Özü de özü eləyir, ha, kələm şorabasını özü qoyur. Bak bunu şəxsən özü qoyur. Kələm şorabasıdır, pomidor şorabasıdır, badımcandır. İndi niyə bak bu dakika baxıb, bu dakika ABD bundan birini açdırır təhsənə. Bir ləyənə tökür, manyakala, yekə bir ləyənə tökür. Kişini işlə vurur, bağında her şey var da. Elbazı var bizim kanalda elbazı var. He. Bütün evlere cehizler alır. Ben onu eşitmişim. Elbazının
bağ evinə baxsan, deyərsən ki, bu hansısa Bərdənin bir kəndidir. O cür iş vəzifənin sahibi, o cür iş sahibi həyətində hər bir kartopdan tutmuş göyə göyərtəyə qədər əkir. Hələ şəhərdə olan adam, ha. Maşallah, bu cür şorobamız olurlu. Yox, varımız. Mən demirəm, o yoxdur. Yəni, deyirəm, əgər yeyərlər. Aynı, yiyin, qonu. Hangi olsun Allah, o şorobanın? Varımızdır. Yox, mən niyə damıram ki, varımdır. Amerikanlı qavana qoysan, Amerikalı da. Hə, yox, valla, bağlamışam. Mən yalan deyə bilmirəm. Bu deyək, ondan gözəl şey var, ha? Soyuqlu havada, bu payızın. Bu payızın gözəl havasında. Yox, mən elə başa düşdüm ki, birdən yeməzdə. Ay, yox, elə qəşir. Yoxsa bizim evdə nə varsa qurbandır. And olsun Allah, onu özüm də yeyərəm. O heç nəyə gizlətdim. Onu özüm də yeyərəm, onu yeməyən var. Gətirin mi banka aparasan? Yox, yox, evimizdə bu deyək ondan 50 dənə varmı? Eləmi? 200-300 dənə kompotumuz var. Yalan olmasın, bir 60 kilo mürəbbəmiz var. 300 kilo şorabamız var. Can sağlığı. Evimiz yay uzunu pişirib yığmışıq bizdə. Hə, yaxşı, şükür. Biz yay, qış yay oldu qadanam, qışın ehtiyatı, kartofumdur, varımdır. Məhləməhmişəm, indi də vurmuşam güvərtiyə. Yaxşı. Tırpa, soğana, aç dəriyə, ispanağa, kişnişə, şüydə. Niyə gedim dükandan pulla alım, manyaq olum? Yox, mən də səhviş yeyib, elə balaca-balacadır, elə çıxmışam. Ümumiyyətlə deyirəm ki, yana əkirik. Yox, biz də elə, mən də hər şey, pomidor da əkmişdim, elə bir. Xiyar da elə belə bir kərə əkmişdim, özümüzə görə də başqa yerə satdıq yox. Hər şeyi əkirəm, əlimdən indi nə gəlirsə, gücüm nəyə çatırsa, onu eləyirəm. Mən də elə tənbəllik yoxdur ki, o nəsə eləməyəm. Allah haqqı adam. Bircə şoraba qoymamışıq, ondakin o bizə ziyanlıq eləyir deyən. Mən indi bilmədim də bizim belə ustamız olar, nə bilim. Adam var ki, İzlaniyada vedrə əkirək onu. O gül, şey var, dipçək. Bilmədim. Dipçəkdə pomidor xeyr əkirək, 16-cı mərtəbədə. Alo. Salam, salam. Çağır. Özünə yazın. Aha. Hə, bir bax ordasın. Ha, nə qədər tutdu? Yaxın gəl. 960 manat. İndi mən şöyrət, valla məndə sənin bilmirəm kitabdadır. Sən bilirsən nə qədər məndə pulum var, var idi. 600 neçə manat. Hə, Aysur, 600 neçə manat olmalıdır. Hə, 300-üm vermişəm dədə. Hə, mənim sayılə bir köməyəm o yerdə də, yerdə qalanı verə bilərəm. İndən sonra nəyim varsa, bir dəqiqə Allah haqqı şöyrət. Nə qədərini kəsirdi sənin? Yox, onun reseptin hamısını yazır, hamısı bir dəfənə alınmalıdır. Təklə, tablet qalarsınız, tablet qalar olmamaq şərtiylə 960 manat pul ödədir. Hələ tablet qalar yazmıyır? Yox, tablet qalar olmamaq şərtiylə. Amma həmişə belə çıxır da. Bilirəm də, həmişə 5-600 manatdan düzəlirdi. 5-600 manatdan düzəlirdi. 5-600 manatdan mən müayinələrdən də keçirdim. Ya sən onda belə elə də, o dərmanlar Bakıdan alınmalıdır. Həkim özü gətirir depoda. Hə, özü gətirir. İndi 200 manatdan sonra nə qədər kəsirdi? 700 neçə manat? 700 neçəndə deməli təxminən 300-ü var, 300-400-də, dəyək 400-ü. İllah mən özümdə 700 götürürəm, amma 750 600 neçədir. Dəyək ki 400-də məndə var. İndən sonra da 400-üm məndə. Nə qədər kəsir qalır? 400 olanda 400 sənd olanda 200 də burada var da 600. Hə. 600 və 300 manat. 360 manat. Evə. 360 manat. Nəsəb dayı da, əmi də, xala uşaqlarında bir imkan yoxdur, hərəsi bir 100 manat kömək eləyə şöhrət. Bizdə də vəziyyət pisdir, Allah hamd olsun, bizdə ümumiyyətlə vəziyyət çox gərgindir. Görürəm, o yüzdən gedirəm, də yenə də
tanışım görümlə deyirlər nə var. Hə bir qohum əqrəbiyə də bilsən. Hələ hələ belə bir şey olmamışdı. Həkim deyir ki, sən sistemin dəyişməlidir də. Yəni bu sistemlə getsə bu sistem səni çox irəli apara bilmir. Sən bir qohum əqrəbiyə bir səs elə, şöhrət, qadan alım. Səs elə, gör nə qarırlar. İndi nəsə bir səs soraq çıxmasa, məcburam mən səs eləyəm. Yaxşı, qadan alım, Allah kəmən olsun. Neydə, bura kəməcən gətirmişsən, dər şey. İndi mən də 400 axşama qədər vursam olar da, axşama qədər. Axşam qədərdən 200 man götürmüşəm. Borç götürmüşsən? Hə, borç götürmüşəm. Ki, şeydir də, Elşan vuranda verəcəm səni. Bu gün niyə yola salacaq? Bu gün niyə? Evet, bu günü yola sal. İndi mən də deyə bax, sənin bu danışığını efirə verirəm də. Efirə verirəm. İndi kimsə Allah altında kömək eləyə. Dostlar, Şöhrət qardaşımızı yəqin ki tanıyırsınız. Şöhrət qardaşımız bax hal-hazırda Bakıdan bizimlə danışır. Yəni yenidən gedib müalicəyə. Deməli haradasa bir 300 manat, 350 manat restiflinin kəsiri var. 350 manat. Allaha xatirdə cavan oğlandır. Nəyə gücünü çatır? Xəstələrə yardım edən kanalımızda insanlar. Nəyə gücünü çatır? Köməkli eləyən resepti alınsın, gəlsin. Oldu Şöhrət. Dəyişməkdə də məqsəd oldu ki, yəni sən malicələr gitgidə uzanır da, malicənin gödəlməsi üçün dəyişib ki, malicə çox uzanmasın. Çox uzanmasın. Birindən sonra, sahildən sonra 10 dənə ximiya vurulmalıdır, amma bu malicə ilə azlatılacaq. Başa düşdüm qadan alım, başa düşdüm. Heç nə, Şöhrət, qadan alım. Allah şəfa versin, Allah sənə ömür versin, ya Rəbbim, ya Rəsulallah. Allah əziyyətimizi inşallah əlimizdə qoymasın. Səni həyatda saxlamaq, səni diriltmək, demək, həyata qaytarmaq 100 dənə evə bərabərdir. 100 evə. Allah köməyiniz olsun, qardaş. Mən bilirəm, mən şəxsən sizin hesabınıza buradayım. Qadan olar. Yəni mən... Sən mənim gördüğümdə mən meyvə tutanındakı sənlə görüşdüyü dediniz, maşında salamlaşırdı. Sən niyə bu gündə sən? İndi şükür Allah, indi elə deyiləm ki. Hə, heç nə. İnşallah ardında nə oldu olsun kömək eləyəcəm də. İndi boş xərç hardan oldu olsun. Yəni əsas insan sağlamlığıdır. Evi geç tihməti olur. Heç nə, bir qohum əqrəbiyə bir dənə səs elə dayılara, xala uşaqlarda adama nə bilim 20 manat, 30 manat kimin nəyi var, kömək eləsin o 350 manata. Yerdə nə kəsir qalarsa yönətmən tərəfə. Məndə də çətinlik var da, şöyrə, elə bir qabaqçı vaxt deyir ki, elə bir... Bilirəm, heç ə, yanında deyirəm. Hə, pul da düşüb Allah haqqı, 1000 rubl olub 16 manat. Heç olmasa bir qohum əqrəbə belə kömək eləsin, indi nə ki satmazsa, mən yenə də bir qardaşları ağız açaram. Yaxşı qardaş, yaxşı, sağ olun, çox sağ olun. Oldu, indi mən də axşama qədər səhə 400 manat göndərəcəm. İndi məndə 300 neçə manatın qalır, 400 göndərəcəm, kəsiri yenə qalsın da, məndə qalsın. Sən maalara belə deyək də boşluq ol. Mən sənə axşama qədər 400 göndərəcəm. Kartıma pul yığışsın, 400 yollayacağım. Sən də bir qohum əqrəbəyə səs küy elə. Yaxşı qardaşım, yox 400 qalmayıb axı səndə. Bilirəm də 300 neçə qalıbdır. Yox 300 neçə də qalmayıb. Çünki 600 neçə idi, sən onu 100-ün mən gələndə verdim. 200-ün də dünən göndərmişəm. 200-ün də dünən göndərmişəm. Hə. 300 Paçlı dənətli, düz deyəsəm. 700-ə yaxın məndə pulum var idi, 700 manata yaxın. Düz deyəsəm. 300-ün vermişəm, 400 verəcəm, nə qalırsa sənin malə bir borcun olsun də. Bilirəm də, sən az deyəsən. Hə, nə isə qaqa, düz qoş eləyəcək. Sən bir dənə qohumlara səs elə, köməkli eləsin bir dənə qaqa. Oldu, qadan alım, oldu rəyəm. Allah şəfa versin. Şöhrət qardaşa, aziz dostlar, xayiş edirəm. Nəyə gücünü çatır, köməkli eləyin. Atası da yazığın çox ağır vəziyyətdədir. Biz bu dəqiqə Allah haqqı öz dərdini bir tərəfə qoyub atası ilə məşğuldur. Atası da demək olar ki, həyatdan köçmüş kimidir. Allaha qurban olum, talih, qismət.
ana yox, ata bu vəziyyətdə, qardaş yox. Bir dənə bacı, o da ailə qurur. Çox çətindir qorona, qadın fikirləşir. Allah haqq, adam fikirləşir. Əli hər şeydən soyur, həyatdan soyur, amma qurban olum Allaha. Allah özü kömək olsun. Allah özü heç kimi çətin anda qoymasın. Allah heç kimi xəstəxana qapısında, xəstəxana binasında gözü yolda qoymasın. Çox çətin şeydir. Allah hamd olsun. Çox çətin şeydir. Sonra gidip biz Nihat'ta da. Gidik. Gidip Nihat'ta görüyoruz. Öz günler yaşıyoruz. Ama oradan çıkan da Allah onları bana verebilirsiniz. Alma kesme. Hiç dayanmıyorum. Ha, ne olur mu? Çıkan da Allah onları verebilirsiniz. Burada yok. Şeyle kusur. Yok. Dört tane kesme geldi. Dört, ya, dört tane koyarsın. Üç tane de besleniyor. Olsun üç tane. Ha hiç ne, çıkanları siyazmasam çıkardım. İlla getir bir şey böyle. Getir bir şey böyle. Allah korusun. Güyü tutaracağım. Allah korusun. Çok güzel. Özgü işi görürsün. Sağ ol. Vallahi. Harada özgendin onu sen? Yani Bakı'dan. Özüm Noldan evde oturup verirdim yani. Düşene. Allah'ım diyorsun. Noldan. Sıvarım, temiz sıvar. Sıvar. Diplomamız adım var. Hala sıvar kadar işliyorsun. Diplomamız adım var. Efros da orada istediğim yerde kaldı, vermediler. Sadece diplom özümüzde bir değil, vermişti. Sen diplomunu büyük hale verir. Allah her birine kaldı. Sıvar kadar kaldı orada. Sıvarka şirketin sıvarkasıyla. Yok mu değil mi? Yok. Sen yaxşı işler, sen geleceğin kabahtı diyor. Demeli sen, sen bir ilə bir ortaya, gündeme getiren bir adam lazım. Onu sonunda Allah yetirdi. Budur sənətkar, budur sənətkar. Bu indiki dövrdə, indiki bak, sənətin varsa bəysən. Hamd olsun Allah. Öyle böyle söz değil o. Sənətkar gün ortaya kadar açıqlar. Şeyde abat həyatlaşdıydım ama oranın bütün besetkaları, oturacakları, ondan sonra turnikleri, uşaq üçün, böyük üçün, hamısını yemək yedim. Hamısını. İndi şeyde var da o Nesim Rahim İcra Hakimiyyətində işləyirdim onda. Onlar baxırdı abat həyatla. Onların yan çəkilişində var hamısı. Özümdə də var, seyrə seyfində var. Bu görüm Allah koysa biraz özümü düzəldim. Kapıda o üzüm çardağını bir yekəldəcəm də. Hava hesablar. Sana bir sıvarka alıp vereceğim özümle. Sıvarkanı özümle alıp vereceğim ha. Neçə yedik var? 130-140 manat. Yaxşı neçə yedik? 150 manat, 160 manat. Bir dənə sana sıvarka alıp vereceğim hədiyə. Allah canını sağ olsun. Materialını da alıp vereceğim. 2 günlük iş olar uzak başı. 2 günlük. 3 günlük, 5 günlük. 70-50'lik turbaynandı. Allah bir tane geçe çardak yedir. Hemen reklamın olsun. İzleyiciler de gösterir ki bak budur sanatçıdan gördüğü iş. Sıvarkada halal koşun olsun. Sağ olun. Kafta da sarı geçe bir sitka yıkarı. Değil mi sen öyle? Allah haklı. Ulan haklı. Oturacaklı zat değil daha özünde. Ay maşallah. Yani götür bayna bayna yok. Besit kanı özünde. Ne güzel. Dördün üçe ya dördün dörde bir tane geçecek besit kıyı var. Duruş bana oldu, sıvar kan da olsun. Lagondan var. Yok ama hiç nem yoktu hemen demiştim. Yavaş yavaş ben sana yavaş yavaş dilehler alacağım. İşledikçe dilehler alacağım. Allah canını sağ olsun. Özünün öyle bir komplektin olsun da ya. Allah razı olsun. Evet. İşinden sonra öyle bir sanki sağ, inden sonra korku yok. Bak sabah iş büyünlere ben sabah mənlə belə dedi, salam mülkündə olmasa, İraq olsun. Artıq səni hamı tanıdı, bu qədər insan tanıdı. Gəl, sakinin əlindən hər iş gəlir, sıvar peşi gəlir, sıvar işi gəlir, ev üstü gəlir.
sən elə bir reklam olun. Reklam elə belə şey deyil. Reklam. Artıq dilini gəl, sakit ol. Səni hardan olsalar axtarı tapacaqlar ki, belə bir usta var. Yaxşı görgənmisən. Sənət gözəl. Hər şey bilir. Yani Bakıda elə bir şeydir ki, yani daimi bir işdə yoxdur da, məcbursan ki, günlə bunu işləyirsən, sabahlarım bir şey yoxdur, məcbursan izin o bir işləyir. Yani o zaman için. Binanın üzründə mərmər oturmuşam, şey, granit, bir ilmini atmışam. Altını yığıram profildən. Abiklərin qabağıdır, villaların qabağıdır. Yani o işimdə villam, nə yansımsın? Hər bir şey. Bakıda nə qədər villa işləmiş. Sənətin pisi yox. Sənətkar gün ortaya qədər ac qalır. Gör, sözə bax. Da, sözü gör, fikirləşən oğlan, fikirləşən dahi, axsaqqallar. Gör, bunu nə? Bir dənə atalar sözünün heç birinin boşuna deyilmiş. Yəni, sənətkar maşın gəldi bu bir dənə. Yəni, o deməkdir ki, o deməkdir ki, sənətkar əlində sənəti varsa gün ortadan sonra harda işləsə puldur. Yəni ona bir öynə işləsə puldur. Başa düşdüyü, yəni sənin hər günün puldur. Sən sənətkarsansa sənin hər günün, hər dəqiqan belə puldur. Bax o günlərim adi deyirəm, o günlərim bizim bu gidrafonun durması. Yox, yox, şey, içində nə deyirsən, qoruyucusu deyirlər, nədir? Gidrafonun içində olduğu bir beyin. Beyin. O günlərim öyle bir onun beynini askerde 2 tane şurupdur. Açıp təzdən bağlamaq lazım. Onu aldım, gətirdim. İşte salam. Aya bu turba verir. Ver. Aya igolnik, he igolnik, igolnik. Lənət sana şeytan. İgolnik dedim, he turba yok. İgolnik. 50 turba dedim. Kim deyirsə 50 turba? Dəniz. Ay Dəniz, 50 turba dedi, biz sayı igolnik dedik. Allahına qurban olum sənin. Bu Allahına qurban olum sənin. Öz öz dedik qapının üstünü. Alo. Ay Dəniz. Ay Dəniz, sağ biz igolnik deymişik, turba kəsib göndərmişsən. 50-li igolnik dedim, mən ona. Bu da turba kəsib gətirib. Allah onun başına ağrı versin özü boyda. Yazıq, belə demə. Yazıq mənəmi, nə çəkdiyimi mən biləm. Sağ. Mənəmi yazıq, hamd olsun Allah, hədinə cəhsin dəyəksin. Qadanam, onu git dəyəşik, gəli qadasını alaraq. Üzürlü say qadanam, üzürlü say. Xoş, xoş, onun ziyanlığı kimin boynundadır? Hə, mənim, sənin boynum mənim olsun. Yox, deyirəm, bizim boynumuza olsun, amma şoförün boynunda olmasın. Aa, yox, estağfurullah, yox. Yəni bunun maaşına da birdən toxunarsın. Hı? Dünyanın nasıl kırdı olabilir? Bunun pulu ne kadar eliyor? Ümumiyyətlə deyirəm. Ha, heç nə qədər. Sən yenisən. Birin gəlsin, dəyişsin. Qadan alaram. Gel onu dəyiş kes. Sənə qurban. Gel bir çay iç git. Sayımız sürüdür. Yalan deyir. Mağa cübba deyir. Hə, yaxdır. Gel bir çay. Hazır çayımız var. Gel bir çay iç. Gel bakalım. Otur, otur, otur. Otur. Yalan deyir. Mağa cübba deyir. Hə, yəqin sən kitap başa düşsün. Hə, eybi yok, eybi yok, eybi yok. Şeyle gördü, onlara atarsan maşına. Ne, koş suayını istiyorum. Hakikaten gel istiyorum. Evet, sen onu orada kalmayacak. Materyal aldı. Daha sen onu ver. İşte. Diğer cümle neler seçiyorum. Bir tem teçiştiyorum onu. Evet. Oturup şimşkesi damağının böyle kuranlar. Aslında nalaştık. Tövbe. Yine benim 200 yumuş yaptım yani sana derin dirliyorum. Yaxşı olar, Allah'a kurban olun. Yaxşı olar. Her bir çetinliğin bir hoşbəxt günleri var. Ya da sonu var, gelecek. Bak bu oğlan, bu oğlan əziyyət çəkirdi. Yine de əziyyət çəkirdi ama öyle bir ümitsiz əziyyət çəkirdi. Kapanmışdı, fikirləşirdi ki, belə də gedəcək, amma bugün şükür. Bugün evi də, eşiyi də oldu. Bu qədər insanlar yanında tanındı. Yəni bu insana bayaq da deyirəm özünə ki, da elə bir qorxu yox. Sakit, maksimum 2 gün evdə boş oturar.
Üçüncü günü kapısını döyə gəlir ki, gəl bir işim var, onu gör. Allah bu ölümümüzdə qorusun. Allah canlarını sağ eləsin. Heç nə, qadınam, sən onun mehmandadır sən. Mahir, başladın. O sən dəyişkəti ver bura. Biz de gidip Nihat ile kaza. Olar. Oldu kadın olar. Sakit neyse bu sözden kurdu. Sen can sağlığın hem hiç ne bilsen o lagonlandırmaya verirsin. He lagonlandı inşallah. Allah razı olsun her birinizden. Oradan çıkan da getir geri gideyim. Tamam. Oldu. Oldu kadın. Ardın ömür işi. Allah kanun dedim hatalarını sistem getmiş. Nasıl var mı? Tamam. Sizi dedim getir. Bile. Sen de tez gelmişsin, bana böyle para koyalım. Sen de verenler şükürlüğün, sen de verenler şükürlüğün, vatanlar. Bir şeyimiz kalmıyor. Eğer materyal satılar desek, aynı ilimizde fikirin var ki, temiz bir işin yalan bir de mutlu. Öyle mi? Materyal ne lazım diye düşünüyorsun? Hapşuk kalacak. Polon şirpok gücü ayrımları alınacak. Patronka emosyallar ya. Padukar aralı hapsi var. Eyvallah inşallah. Demir alkıyla materyal var. Kahraman borcum verip götürecekler 20 gün içeri. İnşallah düzeler Allah büyüktür. Allah bizi darda koymuyor. Hiç bak koyma Allah bizi darda. Ev tükene, ev tükene, koy yine. Allah ölü kömeği diyor. Ver ver. Yeni bir iş gelmez. Ne sorun? Harman olan adamların kulüne ne geçeceksin? Ay sağ ol. Adamlar bu Moskova'da 21 yazdılar. Ruhum çekilerek yetişip tutarabilir. Allah kömeği olsun herkese. 21 tane evi, 21 tane evi. Tanımadığın insanların kuluna çıkmak demeli bu Allah'ın hükmü, Allah'ın kismetidir. Ne hak edersen? Sağ ol hocam, sen edersin. Sağ ol, hoş geldin. Yakıştın ha? Şöyle yapayım, ben azarmışım oldu, güzel. Namazda dua edersin. Dün esrağa çok güzel destek her bir yerde. Sağ olsun, Allah hamsın, sağ olasın. Allah hamsın. Ya, ne tıfağı verin, davrasın. Verdim, ama Kütay grubu başta olmakla emirlerin çözer yardımla ilgili. Borcumuz çoktur. 1000 manata yakın duran yardım geldi. Borcu bağlayak bize de. Ha. Borcu bağlayak arkaya gidip aynanı götürüm. Kahraman nerede bileceği? 800? 800, 790 watt. 790 watt, hala onu almamış. Ben bunu hala borcu var özelim almışım. O hiç. Ama ben de aldım, buram ben aldım. Yazmamışım sen aldım. Kahraman nerede bu değil mi? 1200 borcum var. Benim öz borcumu, ev eder 200 maat. Ben de 2 maat. He, 790 Nihan'ın evinden. Geç alacağım. 800 değil mi? Ben yurtluğun hem de yerde diyelim de. 30'da yurtluğun. 30 verirsen. 790 maat kahramanı 30'da vermişsin. 30 verirsen, ha ha. Geçe. O da benim ben yedemin yarı ama bir Fırat'ın kızmıştı diye bunu da. Ne bak, heç sürpürdü anı, sürpürdü o. Yarlı, görsən, Rusiyahından çıxıb edəcəkdir. Keçdi, bunun altına püsüyor. Buradan qulaqçını salın, keçib içəri. Bunu kəsib də qoymaq olur, amma kəsib də o effekt olmayacaq. Mənim evimdə ustalar tam oldu, yaxdı fada qoyulur, buradan qoyulur. Ha, yox, o beşər işdir, iş budur. Dinlə sonra da keçdi. Bunu içərdən deyil, o neyə edəcəm, boyu dəyişməmişsin, qabaq gedirəm. İçərdən də iki dənə şurup vururam, çəkir buradan pəncərənin altında bəlkə deyil. Sağlıklar milyon isme. Nihan'ın evi tamam başkanım. Nihan'ın evi Allah razı olsun, hürmetli izleyiciler. Nihan'ın evi ümumiyyətli, özellikle kazıklanır. Həmişe işin tarafından götürsünüz, tutun mu? Mövqeyini həmişe işin tarafından götür. Nihan'ın evi trayekte en güzel evlerden biridir. Görürsen kafeyden çıktı. Əsas alacağım ama o da biraz bunu okşar içeri. Ha ha, evet. Tamaşası yazmıştır. Beğendiler. Ama yazmışlar şey evine denen. Zalla bunu sen Allah bak buna uygun seçsin. Güzel renk değil mi? Gecelerde kül rengi. Çok geçek. Üstünde üç renk var. Üçlü de sefer ölürsün değil mi bana bağlı? Şimdi başta üçten çok daha var. Ben üçten çok daha. Ne renk istersen bana bir renk seçmiyorlar. Heliş. Birimine değilim. Birimine değilim. Ha. Mesela bak bu kuyunun terasisi var. Mesela bak buna kadar mehbara uygun abi oradan böyle mümkün diyorsa bile bile değil mi? O yakışa çıkmaz iyi. Öyle mi? Bir tane mor şlaboy seçeceği para. Kuna da parza da olacak.
Bir daha bana aboyu biraz 36 saat eriyerek yerde kalanları ucuzdan var. Zalı. Yani çünkü bunun aboyu çoktur. Yok zalı değil de. Zalı ev ya. Kuhna hissesi neyin kuhnaya düşen hissi yani. Bana yine bir şey seçeceğim ki tam kuhnaya uygun olacak. Hem zalı için olacak hem kuhn için olacak. Evet, o bile seni seçeceğim. Sade bir şey olacak. Çok şey neye lazım ki. Gül çiçeği neye lazım. Bir de bir şey falan yok. Canım sen... Sade bir şey olacak ama süper olacak. He olsun da olsun. Ben sadece elmanın kuhnasından el bir aboyu seçtim ki ne kuna için döndü, ne zala için döndü, tamam başka bir şey oldu. Kuna'ya da gitti, otağ için doldu. Orada maması yatıp durur değil. İşhalı bir abayı seçtik, çok eşit bir şey yaptı. Heyret abayı, o da harca 30-35 maat arasında bir tane buranın yeri seçer, buna, buna da yeni abayı getirdi. O misimlere bakmada 800 maat, 900 maat abayı projede. Burada 500-600 yetmiş. Gidenin yarılması Allah bunda lazımsa. Ha işte, neyse. Cesare saçlı da lazım, bir iki deyik ama. Saçlı lazım. Armatur var sizde. He, para açtım. Armatur var. Bir tane 100 lira armatur 100 verir. Bir tane varsayla bir tane kusur kusur kese, 60'ın 60'a o poruçluya koyacağım. He, bildim bildim. Bir de varsayla kese, armatur göndereyim. Ya hele bir yayın yaparsan hep yoktu. Yok değil mi? Bir de sana da lazım. Seni kese mi hatta kapatır? Ya hanım ölüm verir. Bir de hazır. Ya hazır da armatur. Of, şunu okuyayım. Burada da var. Bakın bir tadı. Hey yaşlı, gel. Yaşlı, yere yok. Hiç bunu kesmeye yetiştir. Kesmeye yetiştir. Yok. Olabilir ki mesafe. Yok, atacak pramayı kubikin üstüne. Hiç ne olmaz. O vakit dünyanın ömçeliğinde... Ha ver, lagondan da ver, ölçüye orada olabilir, yarayacak da. Yok, yere lagonda şey içsin. Şeye göre, yok, kubiki de yarayacak. Aparsın lagondanı. Taşla vereceğim. Bunu aparma, armatur var orada özü. Ben değildim hiç lagondan aparım. Bunu apar ama lagondan olabilir ki taşla yarar. He, işte. Nihat apar verir, narahat olma. Yok, özümüz aparacağız. Getmeye Nihat getirir. Neyse, ben vereceğim o parça. Lan böyle sağa getirsen ben bir çıkan şey. Yapamayacağım mı? Sonra yok, orada kalın armatur var. Lan burası kalın armatur var. Bir tane lagondan koyarsın. Ya, bir tane stur getir. Bu neydi böyle? İyi get kobun stur. Lan böyle bunu üstüne koysan da. Bir de her şey. Her bir say. Nihat çet stur getir. Çeyen işler yakışık geliyor. Bir tane şöyle vurmalıyım şey altın söşeyim. Şöyle neye kadar? Şöyle neye? Apşıfkası kalıp vurup suyu içimlaşacağım. Neye kadar alalım? Pendereren altı işte Patagonya'yı koyuyorum. Yine büyüğün onlar da düzelteceğim elden sizi. Mahtayla düzeltesin de. He he. Saklamsa neymiş suya? Var, neymiş kası da var. Sen vururam içeriden dağılır bile. Evet, senden bir tane fahiş edin. Sen maya hadi daha bak gidersen. Sonra iyi içimlaşım yedim be. Dedim bir tane arada imkan öyle git. İçten sanda. Sakinli gidip gid, götür. Maşın birini seni götürür sakinli. Feri yok da. Ha, birini seni götürsün. Sen de gidip sakinli götürün de bir şey kalırsaydı. Bir plakanın 3 maa neyse metre kafe gidecek. Kafenin pulunu değil. 10 vakti de öyle hava. Yok billen vakti değil. Bir sen hava gideceğim. Saç törcünü tutarsın. Yok ben dedim sen nerede? Öyle bir adam var da onu metlağın pulunu. Metlağın... Onda büsün değil. Ha, bir de sen ne göre büsün? Büsün dedim ona. Mayakları kurum şu saç sıvada vırsın. Hamamın sıvağını vırsın. Ha. Ben bir sürücün orada mayakı kurum veririm saçta. Ben onu değil orada... Ha, saçı doğran sıvağını vırsın, ona şimdi ben burada işleyeyim. Yes. Ha, hiç de. Onu da bir sürücün değerli. Ha. Çünkü bir sürücünle hem saç bağ lazımdı. Oran hem oran mayakı kuracağım, hem buranın perdeliğini bağlayacağım. Fatu kabarı bağ olsun. Vay, su da onu giyiyor, beni kınam. Yo. Suyun içinde hep vardı, öyle şeydi. Ben oldum ya. Dedim mi onun da su da ona be. Sağlam ol. Sağlam ol. Burası. Xəstəliyə düşməmişdən qabaq, mən sadəyim, mən getdim, elədiyim. Yəni, məsələyət görəm sana. Get Mahriyanlı aptekə. 10 manatlıq sistem var. Birinci, ya ringer, ya da natil xlor. İkisindən biri, birinci onu köçür, dağılırda 10 manatlıq sistemi köçür. Üçünü köçürdən sonra əməlli başlı özümə gəldim. Mən dürən qalmışdım yolda. Hey, tatlı dedi. Ay, nə tatutdursa, tamam başqa cür oldu. Tamam. Bu, belə görməmişdim. Otur, otur. Bu, çəkildi. Çayımızı seç duraq. Ramla, gəl bir yaxşı dua elə, dünənlərim sağ olsun. 40-dan artıq adam yardım elədi. Şükür. Çəkilsə baxarsan, manyakaladılar demişəm. 1000 manata yaxın yardım gəlib. Dua elə qoy, Allah o qardaşlara ömür versin. Xeyir olsun, bütün izləyicilər, hamısını salamlayıram.
həftələri düşərli olsun, ruzu bərəkətli olsun. Allah canların sağ eləsin, Allah ruzuların bol eləsin, Allah övladların saxlasın, Allah min əvəzini versin. Yeri göy yaradan Allahdan istəmişəm, Allah onlara pis gün görsətməsin, hər zaman yollarını açıq eləsin, ay Eşən qardır. Allah köməklər olsun, bax bizi bu günə gətirib çıxardırdılar. Allah min əvəzini versin, sizə qurban olum, Allah hər birinizdən razı olsun. O kampını elində qoymuşam, apşır tarafında gəlib hamısı tarazanacaq, eyr olacaq. Bax, o gedib canını açan deyişən qardaş, bizə də desən biz də gedərik Allah haqqı. Ara. Canını, bərdə deyilə bir girəm canını yeşən qardaş. Maması girə gedə, orada vayfay. Burada tutmur deyini teyir. Sağlam ol, sağlam ol. Bax, bunun əsəri gəl, gedin, özünüzə sistem keçirin büyündən. 30-40 manat xərci var. Girə bilmirik də, birində biz də girib canını yaza bilmirəm. Onlara təşəkkürümü bildirə bilmirəm. Allah köməkləri olsun, hər birləri. Hamısı yazırlar, hamısı bizə dəstək dururlar. Allah min əvəzini versin, biz də onlara dəstək olaq ki, biz də onlar da görsün ki, biz onlara belə dəstək qadanız alım. Allah hər birinizdən razı olsun, Allah köməyiniz olsun, Allah balanızı saxlasın. Allah sizdən, hər birinizdən razı olsun, ay Eşən qardaş. Bizə görə əziyyət çəkirsən, Allah o balalarını saxlasın. Allah o gözəl atanıza rəhmət eləsin, qadana. İnşallah yaxşı olacaq, Allahın köməyindən. Buranın da, bax, elə bu dəfə materiallar da eləş. Bir dəfə pləkənin kafe elədir. Nə qalasa bir dəfə yazarsa, da bir də yenisi eləməyək. Adın evində üstünlük çox oldu, bax. Motor almayacaq, tümünik qalmayacaq, hamam işıq çəkilməyəcək, qaz çəkilməyəcək. Allah haqqı, evlərdə ən qorxduğum şey qazışıqdır. Qazışıq elə-belə gəlməsə, 1000 manatdan yuxarı başlayacaq. Mattan da, o qədər dilxorç işləri var. Gədə saçını yazan bax, işıq yoxdur. Dilxorç işdir də. O Namkin evində gördüm onu, Namkin evində zulüm çəkdim. Maşallah, Nihadın evində. Burada üstünlük çoxdur. Burada üstünlük bilsən nədir, içəridə hamam tikmədin. Üstüyə bir hələ 3 günə qədər hamamda 3 min lira alırsan. Üstüyə bir dənə yemək almamışıq. Hamısı şərt deyir amirə. Şükür, Allahın bu gününə şükür. Allah nihada ömür versin. Allah onlara da dəyməsin, ay Eşən qardaş. Köməkli eləyən Allah hamısının canını sağ eləsin Eşən. Başlasan olmaq. Bax, səliqəli adama ürəyimə çıxardıb verənəm, qurban eləyərəmə canımı. Bax, kişinin qızı, bax, elə bir indi alıb qoymuşsan. Yaxşı işlədən o zaman. Səliqəli adama... Qalə üstə tək qoyacaq o tərəf olur. Bilirəm, səliqəli adama nə desən, of da demirəm. Ya bu şaqları çəkəndə elə motoru zaten. Bunu yerini götürəcək, talib deyəkdir. Onlar o zulümlən edir. Onu da bilməmişdim o taxtanıza da. Allah köməyən olsun, Eşən qardaş. Yaxşı ki, dedin. Ona hamısına onlar bir-bir pul verirlər, əziyyət çəkirlər, gecə gündüz işləyirlər, zulüm çəkirlər. Gərək hər şeyin qədrini bilirsin. Birinci buna gəlmişsən elə? Allah canlara sağ eləsin. Allah ruzularını bol eləsin. Allah onlara dəyməsin. Allah o qərif yerdə olan qardaşlarımı, bacılarımı, bütün hamısını qorusun. Yeri göy yaradan Allahdan istəmişəm. Onlar ki bizim ürəyimiz açır, bizi sevindirir, Allah da onların ürəyini açsın. Hər dəfə o padvala girdikcə, dünyamı nə alıqış eləyirəm. Allah onun anasına şəfa versin. Allah canlarını sağ eləsin. Allah Ergün qardaşa da dəyməsin. Bütün hamısına. Ergün qardaş da az iş görmür. Bizə çox işi keçibdir. Allah onun balasını saxlasın. Allah ruzularını bol eləsin. Allah xoşunuz olsun. Bunun da Bəxtiyarın yarı pulunu vermişəm. Mən də deyirəm, ya özüm özümü də o qədər dolaşdırıb. Yax deyirəm 850, yax deyirəm 900. Dünən nə apardım, yarı pulunu verdim. Hələ bir ay 19-dur, hələ bizim 11 gün vaxtımız var qəhrəmana pul verməyə. Hələ ki mənə varsa qırıq qırıq onları verəcəksin. Bir kişi bu gün dünənlərim, elə nəfəsimizi bir sənət elə boğulduq çıxartdılar sudan. Bilirsən, şeyə, iş qutarana sonra borcu yığma çox çətin olur. Boşluq almayaq ki, problemə düşməyək. İndi eləş, bizə bu dəqiqə bax, Nihadın evindən bax, nə lazımdır? Bu dəqiqə materialım var, 2 günlük, 3 günlük. Patologun paduqasını vırım, paduqa qutaran sonra önce material lazım. Almışam paduqanı? Hə, almışam. Emulsiyası var? Yox, emulsiyası yoxdur. Emulsiyası. Patologa emulsiya alınacaq. Pləkənin kafelidir. Rütsayın Polun... istidiyona göre teyiləmirəm. Nə adı, mən Polun şirpov geyə görə... Yox, əlişməli deyil, qaynardır. Şirpov geyə görə lakdır, doluğudur, işqulka materiallardır, onlar alınmalıdır. Film tuslar alınmalıdır, yığıb gətirəcək. Bir dəfəni yazacağım nə lazımdırsa. Ondan sonra da ikinci partiyə qalacaq aboya almaq. Bir dənə Allahdan arzum odur ki, bir dənə Allaha yalvarıram ki, Nihatın evinin elə belə bu mətbəx meybəli düzəlsin.
Çünkü en büyük arzumdur ki, bu zalı hele bizde birinci evvelde studiya zal. Ona kampanya keçer de kampanya. Bir tane borcumuz olmasa, öyle bir Nihat'la şükür, öyle bir büyük sıkıntı görmedik. Şimdi canlı olmadığı bir ayda, biraz ona göre borç işte, hem de materyal üst üste. Şimdi bu kadar şükür bir şey, her iş, zarafat gelmesin. Ama bu adı Nihat'ın evini kurtarmış. Şimdi boş nerede şey, kurtarmışsa ne işi? Nihat 2000 de yoktu. Nihat'ın bu DG evinden 2000 yok. 2000 var idi, yendirdik. Dünenki yardımlarına yendirdik. Buna bir tane geçe kafe seçeceğim. Bunun kafe. Eylesin seçeceğim ki, kesilende, bak elə plakanın su yoktu. Orada kesilen, onun kalanına tohudu keçsin onun kabağına. 50'nin 50'ye de var, 60'lık da var da. Bakacağım yok, hansı yaxşısı ondan seçeceğim. Onu da vurup şu der yaşına gelir. Nihat'ın hava attı. Mart'ın 5'inde. Mart'ın 5'inde Nihat az gelindi. Təzi evinde. Tamam. Ne bileyim, indi Allah sağlık eləsin. 20 gün, 25 gün gelsin, keçsin. O kadar size gayri adi gerek. Səhər səhər yuxudan durasız. Durasız ki, dört bir tərəfin gözəl aboy, evin başının üstü listu, ağ patalog, ayağın altı pol, gəvə. Bir 3 il, bak 3 il, bak mən sana deyirəm, başımıza gələn deyirəm, bir 3 il dəhşətə gələsiniz, elə biləsiniz ki, elə biləcəksiniz ki, yuxuda görürsünüz bunu. Heç sürə inana bilməyəsiniz ki, ha bu daxma hara, şollar o yüzden şıx başımızın üstündə gedirdi. İndi bir dənə evdə səs nədir, bir mirçəyin də səs gəlməyəcək. Şükür işin kardeş, Allah onlara deyemezsin. Dünenki dünen ancak ben oturmuşam evde, deyirəm Allah bugün ne şükür ilahi. Oturam orada çay içirəm, çörəyə yiyirəm işin kardeş. Ama bunların başına gələn onu bir deyim. Yaxşı ki orada mən gün ortaya yattım zərdi, mənim üstümə dönmüş ol. Öl patologda, qurd oradan dəli gənzirliyi olmasın. Bu patologdan tökülür, sallanır. Skoşti veriblər ki gəl. Şoğulun qurdu. Həssan. İt iyisi bir yerdə köpək olunmalı. Mən deyirəm, iyi gəlir. Bu nədir? Özdə axtarım. Bir olanda dərman qalmaq. Allah heç kimə, düşmənim, düşmənimə də göstərməsin, susam işi olur. Skoş təşrifə, e-mailini özə mən harada yatıram, oradan deşilir. Mən o susanı rızma bir kameramı. Ne aldım, ne aldım? Ne aldım, içim verdim. Ne çekeyim, çekeyim. Adı boyu bir qaqa. Çekdim, ne aldım, ne aldım? İş oğlum, ən pis iyi gələn. Stop elə. Allah hamdur. 20. Bak el gün görür. Bakıram ile. Ben Ruslan'ın bir adına gelir gelmir. Her gün her gün. Her gün Ruslan'a deyilir. Gür Ruslan'ın kadan alalım. Çık dizler, özür istedim dizler. Yadına gelir gelmez Rus. Bak uzanırdım özür istedim. Eve uşaqlara yalvardım ki çıkın dizimin üstüne yarım saat oynayın. Betonlanlar, reumatizma, dizlerimden nətər ağrı tutursa, özüm ovurdum el gün. Özümüncə qolum yordu, uzanırdım, deyirdim quruz, çıx nə olar qadan alım. Uşaq da eğilirdi, yax sürüşürdü, yax yıxılırdı. Fikirləşirdim ki, nəsə bu məndə elə bir xəstəlikdə də məndən əbədi gedəcək. Bu təzə evə yığışandan sonra yoxa çıxdı. Şükür. Deməli o betonun reumatizma, ha, beton o beton şey. Olan evi, ne kadar gəvə də qoysan, xalça da qoysan, mümkün deyil. Betonun özünün nəmişliyi var. İlahi pərverdiyərə, dizimi bax, belə-belə eləyirdi, belə eləyirdi. Evləri qranit eləyirlər, qolum yoruldu. O da isti polla. Qışda isti polu vırırsan, atapilinə çəkmirsən, bir dənə isti pol olur, ev olur hamam kimi. Onun da istisinə çox dəyənmə olmur, adam tərir. İsti pol ziyanlı şeydir. Kim nə deyir desin? Əyğin altı ot kimi olur. Olsa da isti pol ziyanlı şeydir. İsti pul ziyanlı şeydir. Şükür bu günümüzde. Allah canlarına sağ olasın. Deyilere göre isti ziyanlı şeydir. Eşen karşısız. Yatsak yuxumuza böyle gelmez. Allah'a and olsun. Ben hiç vaxt Allah'a and olsun tiştirə bilməzdim. Belki deyirəm, ben ölüb gedəzdim. Nihat ondan sonra tiştirə bilməzdim. O Nihat'ın o bu var ya, bu ev, eşik. Bu ruzi bərəkət Nihat'ın üzünü açıb. Allah haqqı. Gündə 5 dəfə Allah'a ibadet eləmək bir şey demək. Şükür bu günümüzde. Allah bize her şey verir. Ümumi deyirəm, yani her şeyi verir bize Allah, ama biz onu değerlendirə bilmirik. Biz Allah'ın, Allah'a olan borcumuzu, Allah'a olan sevgimizi biz ona gündə 5 dəfə namaz kılmaq, Allah'a olan borç deyik. O dilimizdə deyirik Allah, sağ qurban. Allah'ın bizim namazımıza ehtiyacı yok, bizim özümüzün ehtiyacımız var. Elbette ki, yani. Allah'ın heç neye ehtiyacı yok. Bizim ehtiyacımız var, elimizi açıp istemeliyik. Nihat'ın otu, ruzisidir, Nihat'ın... Allah Nihat'ın yüzüne bakar, Nihat saf uşaq. Bir de sen niye
evde bir dişi olur ev. Ha ha. Evde bir dişi varsa o ev ileri gelir, inşaat edilir. Yok Nihat bugün gidip usta işleyip ben özüme gidirem iPhone telefon alam. Ay Nihat ne olur başına dönem eve kendi al. Ben niye alalım? Bu evde mi bu ev olur? Rahmetli evi benim evvelden hoşum geldi. Evvelden, bu aileye evvelden sempatiyam oldu. Hiç evlerine göre yok, öyle ümmiyetçi. Nihat'la ki yakından tanımırdım, tanıdığım. Öyle o zehmet çeşitliğine göre Allah bir çöreği verirdi. Düz, düz. Allah'ın verdiği çörek bu. Nihat'a söz vermişsiniz, bir tane geçip köye yakın içeceğim. İnşallah yaşayalım. Arada hava sıydı, simetiniz var. Var burada bir çeşitli. Simete değme. Simete değme oradan özüm şahsen özüm size bir tane teyok ölçü. Ölçü vererek kazanlar hazır yani. Kazı finöre tekersen öyle istiyorum yavaş yavaş örgenem de. Bir tane Allah'a kurban olayım. İnternetimiz düzelsin internetimiz. İnşallah. İnternet düzelsen Ramile her şey olacak. İnşallah. Bizim Allah öyle bir korkumuz olmayacak. Bir tane canlı yayın başlasak ki 1000 manat bu lazımdı meybile. Adama 10 manat gönder. Kim göndermeyecek? Ha düzelecek. İnternet de düzelecek. Menüce her gün şikayet edilmiş Azersel'e. Hayır Azersel'lik değil, Azersel değil, bizlik değil. Bu değil devlet tarafından bazı bölgelerde sosyal şebekeye girişe kadağa koyulur. Kadağa değil o, kadağa değil. Yani çetinleştirilir de, şimdi burada mergen sebepler var. Şimdi burada yine işler var, prosesler var ki onu çekil işte, onu efirde demiyor mu? Aha ha. Yani devlete ait olan, devlet özüne ait olan işleri görür. Burası bir sakin Karabağ. Karabağ'ın gözüdür. Burada her şey olabilir. Allah göstermesin. Ona göre de bu müvekkete çetinlikti. O bizim tehlikesizliğimiz için. Böyle her şeyi neler diyeyim kabul edemeliyiz. 5 gün, 3 gün. Böyle. İnşallah düzelir. Aziz dostlar her şey güzeldi. Kurban olun uza Allah'a. Adamlarını geç çıkar toktan. Her şey güzeldi. Şükür Yaradan'ın böyüklüğüne. Dünenki abu havamız hara. Bugünkü abu havamız hara. Yine de aziz dostlar yine de neye gücünüz çatır, neye imkanınız çatır destek olun. İnşallah 20-25 gündən sonra 2 tane de ev size təhvil verəcəm. 20-25 gündən sonra yani, Allah dəyən olsun ayın axırına inşallah. Yani bu ayın axırı sizə 2 tane evi bak təhvil verəcəm. Allah buysa. Sağ olun qadanız alım. Özünüzə də yaxşı baxın. Allah sizinlə olsun. Allahın diqqətindən Allah'ın nəzərindən bir dəqiqə belə inşallah kənar qalmayasınız.